olan gündən Söz-söhbət qəhrəmanına çevrilən Şəbnəm Tovuzluya məşhurluq asanbaşa gəlmir. Uşaqlıqdan taliyi tərs gətirən Şəbnəm həyatında xeyli məyusluq yaşayır. İllərlə böyük yalan içində böyüyür. Atasının özünü isə 17 yaşındaykən görüb pərişan olur. Duyğuları qarışır. Tərəddüdlər yaxasından möhkəmcə yapışıb rahat nəfəs almağa imkan vermir. Ailə həyatı qurur, düşünür ki, xoşbəxt qadın həyatı yaşayacaq. Fəqət yenə xəyalları darmadağın olur. Təsəllini sənətində arayan müğənni onu qara-bağara izləyən narahatlıq hissindən azad ola bilmir ki, bilmir. Növbəti dəfə özünə isti yuva quran Şəbnəmin həyatı gündəm mövzusuna çevrilir. Haqlı-haqsız danışılanlar onu haldan salır. Günlərin birində o dözməyib gözyaşları içində haray çəkir. Yaxamdan əl çəkin deyə haykırır. Əl çəksinlər də məndən, əl çəksinlər, əl çəksinlər. Mənim haqqımda yazın, mənə yazın. Mənim ailəmə, mənim şəxsiyyətimə qarışmayın. Əl çəkin məndən. Nə istəyirsiniz məndən, nə istəyirsiniz? Qoyun həyatımı yaşayın, qoyun xoşbəxtçiliyimin dalınca düşün. Qoyun evlatlarımı böyüdüm, əl çəkin də məndən. Özü barədə söz söhbət. Dedikodu eşitməkdən yorulan sənətçi mənfi emosiyalardan qurtulub, dinc sənət və ailə həyatını yaşamaq arzusundadır. Bu gün isə Şəbnəmin doğum günüdür. Görəsən, bu ağır həyat yükünü yaşayan gözəl sənətçi məhz bu doğum günündə özünə nələr arzulayır?